Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Mas hazırda, çox gözəl bir yerdə. Mas hazırda stadionun yanında gözəl 2 mərtəbəli ev göstərəcəm sizə. Marşrut yolunun 50 metrlik məsafəsində yerləşir. Gördüyünüz ev, bu gözəl evdir. Bu evimizin həyətinin giriş qapısıdır. Ev ümumi sot yarımın içində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbələr arası manalt betondur. Sənədi kupçadır. Qazı, suyu, işığı daimidir. Qeyd etdiyim kimi masazların çox yaxşı yerində yerləşir. Çox yaxşı yerində yerləşir. Yola da çox yaxındır. 50 metr məsafə var asfalt yoluna. Həyəti də gördüyünüz kimi genişdir, 2-3 maşın yerləşir. Evin yan və arxa hissəsinə keçməyə yeri də var. Gördüyünüz kimi. Mərtəbələr arası manalt betonla tikilib. Yan divarları cüddaşla tikilib. Evimiz yeni təmirdən çıxıb. Kombi sistemi çəkilib. Qiymət də çox gözəl qiymətdir, düşmə bir qiymətdir. Bura evimizin giriş hissəsidir. İkinci mərtəbəyə qalxan plançəndir. Koridor da genişdir, komodun yerini görürsünüz. Girişdə solda belə bir geniş, gözəl, işıqlı mətbəx yerləşir. Saatlar qovşağı birinci mərtəbədə və ikinci mərtəbədə yerləşir. Bura birinci mərtəbədə olan saatlar qovşağıdır. Nisə daxil olan qonaq otağına, qonaq otağına göstərim sizə. Bura evimizin qonaq otağıdır. Qonaq otağı da çox genişdir. Çox gözəl və işıqlı bir evdir. Qiymət də çox gözəl qiymətdir. Yəni, alıcılarımıza 80.000 manata təklif olunur. 4 otaq, 2 mərtəbə, mərtəbələr arası manalt beton, xürük, dəşla tikilib. Yəni, möhkəm tikilmiş bir evdir. Evin tikilmisində də keyfiyyətli materiallardan istifadə olunub. Nisə qalxdıq 2-ci mərtəbəyə. 2-ci mərtəbəyə qalxan kimi sağda belə bir birinci yataq otağımız yerləşir. Stadiona baxır, baxışı, duz gölünə baxır. Yəni, havası da çox gözəldir, yəni, bilən bilir. Burada isə yerləşir sanitar qovşağı, ikinci mətbəli olan. Burada isə yerləşir 3-cü yataq otağı. İndi isə keçirik 4-cü yataq otağımıza, 2-ci mərtəbədə yerləşən. Nəsə 4-cü yataq otağıdır. Qeyd etdiyim kimi 80.000 manat startı qiymətdir, real alıcılar olsa indirimdə olar. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq, zəng vurub ətraflı məlumat ala bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün Hırdalan Əmlak TV kanalına abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.